Hər vaxtınız xeyr olsun, dəyərli müəllimlərimiz, dəyərli abituriyentlərimiz, hər birinizi salamlayıram. Mən Elnur Mehdi, bu gün sizlərə fel bölməsinə aid növbəti üsnağın izahını təqdim edəcəm. İzah etməmişdən öncə məlumat üçün bildirirəm ki, bizim ibtidai sinif müəllimlərimiz üçün, həmçinin 9, 10, 11-ci şagirdlərimiz üçün həm ödənişli, həm də ödənişsiz WhatsApp qruplarımız fəaliyyət göstərir. Canlı dəstəyimiz fəaliyyət göstərir. Həmin qrupa daxil olmaq istəyirsinizsə Sonlu dərslərimizdən yararlanmaq istəyirsinizsə, qeyddə nömrə ilə əlaqə saxlayırsınız və ətraflı məlumat tələb edirsiniz. Həmçinin sizlərdən bir xahişimiz var ki, YouTube kanalımızı abunədəlsənsə, YouTube kanalımıza abunə olun, bəyənin, paylaşın, rəy yazmağı unutmayın. Qeyd etdim ki, ətraflı məlumat üçün isə qeyd edilən nömrəyə əlaqə saxlayırsınız, biz sizə isə ətraflı məlumat göndəndirərik. Başlayaq sualımızın izahına. Bunlardan biri fel deyil. Qaçmaq, gəlmək, nə edir, soruşmaq və axıv. Vaqfun biz bilirik ki, fel e, hərəkət bildirir, qaçmaq, nə etmək, gəlm, verilsvət. Məsələn, elə düşününlər ki, nə edir e, sözü fel idi. Burada hərəkət var, xeyr. Nə edir sözü felin sualıdır, fel deyil. Ona görə biz nə edir sözünə e, fel deyə bilmərik. Nə edir sual əvəzliyidir. Bax mütləq diqqətli olurum. Nədir sual əvəzdir. Soruşmaq, bəli, soruşmaq, ağılan bəli, ağıl lan şəkilçisi ilə lexis şəkilçilənin isimlə fel əmələ gətirib. Cavab olacaq bir də C bənd. 2. Sadə feilləri seçin. Saralmaq və s. Demək, saralmaq sözünün kökü baxın edə saraldı. Saralmaq sadə üzülmək sözünün kökü üzmək felidir. Üzdir ki, məsələn, onun bu sözlərinə məni üzdü, üzülmək düzəltmədir. Başlamaq, baş başla, başlamaq düzəltmə. Qaldırmaq sözü, bəli, qaldırmaq söz sadədir. Çünki qaldan qaldırın heç bir məna yaxın olmadığı üçün bu söz bu gün sadə götürülür. Dağıtmaq, bəli, sadə. Dağdan dağıtın bir yaxınlığı yoxdur. Pısıldamaq put sözündən də ılda leks şəkilsi və maq bu təqlidi sözlərdən əmələ gələn feillərdir. Demək bizə əgər sadə sözləri desə biz götürəcük biri, 1, bir, e, götürəcük demək 4-ü və götürəcük 5-i. 1 4 5 bizim sadə feillərimizdir. Cavab olacaq B bəndi. 3. Hansı sözdə iki leks şəkilsi var? E, ruhlanmaq, ağlanmaq, ayaqlaşmaq, gözəlləşmək, salamlaşmaq. Bu cür sözlərə Kəşf şəkil çəkirən zaman mütləq maq şəkilsin istifadə etmək lazımdır. Baxın, ruhlanmaq sözü. Ruh. Əgər mən ruhla sözü götürsəm, ruhladıqdan sonra maq qatıb bilərəm. Yəni dilimizdə ruhla deyilən ifadə varmı? Qətiyən yoxdur. Demək, burada sözün kökü ruhdur və land birlik şəkilsi ruh land maq. Ağılanmaq, ağıl. Dilimizdə ağılla deyilən ifadə varmı? Xeyr, yoxdur. Ağılan, ağılmaq. Ayaqlaşmaq, ayaq Dilimizdə ayaqla deyilən ifadə var, lakin ayaqlaşanda biz kimisə ayaqlayırıq mı? Kimi Xeyr, ayaqlamırıq. Deməli, ayaqlaşmaq sözündə laşı bütöv götürəcəksən. Əgər bu söz ayaqlanmaq olsaydı, bəli, ikiz ürək götürə bilərdim. Gözəlləşmək, gözəl, gözəllik dilin ifadə varmı? Xeyr, ləş bütöv və məhkəmə. Salamlaşmaq sözün kökü salam. Bəli, salamlamaq ifadə, ifadəsi var. Salamla, salamlaş və salamlaşma. Gördüyünüz kimi, e, biz bunu iki hissəyə parçala. Çünki salamlamaq dedikdə ifadə var. Cavabımız olacaq E bəndi. Felərdən bir adlardan tüsəlir. Otar, çıxar, qopar, bişir, qazdır və s. Baxın, otar sözünün kökü ot ismidir. Yəni ot, otar. Və dəstə e, heyvan otaranda otun üzərinə e, buraxırsan, ot yeyir və ə e, belə də istə otarırsan da ot otar. Sözün çünki ot ismidir. Bizim cavımız A bəndidir. Digərlərlə baxaq. Çıxar sözü kök çıxmaq felidir. Çıx çıxar. E, və eyni zamanda biz bunu fel kimi düşünsək, çıxar nə idər? Baxın, çıxar nə idir? Çıxmaq felidir. Qopar sözü həm e, leksik həm də qrammatik kimi düşünə bilərik. Amma istəmin halçası çünki qopmaq felidir. Bişir sözünün kökü istənilən halda bişmək felidir ə, gazdır sözü isə demək sadə feildir. Demək, feldən bir adlardan düzələ bilsə cavabımız olar bizim A bəndin çünki otar ismi ot ismindən, otar feili üzərisindən ot ismindən yaranıb. Hansı fel, feldən yaransa da kökü feildir? Baxın, hansı fel feldən yaransa kökü feildir? Yazdırılmaq sözündə yaz, yazdır, yazdırıl və yazdırılma. Fəildin yaransa da kök fel yazdırılmaq sözü yazdır felindən əmələ gəlib. Sözün kökü də yaz felidir. Yaz nəyit? Bu götürə bilməz. Ayqlandı sözü ayaq ayaqla, ayaqlandı, ayıqlan, ayaqlandı. Ayqlandı sözü ayaqla felindən əmələ gəlsə də sözün kökü ayaq ismidir. Elə deyilmi? Baxın, ayaqlandı sözü ayaqla felinin əmələ gəlirsə, çünki ayaq qismimizdə deyək ki, fel dil. Bizim cavımız elə b-bəndidir. Çünki söz ayaqlamaq felindən əmələ gəlmiş. Sözün kökü ayaq ismidir. Ayıqlaşdı sözü. Ayaq, ayaqlaş, ayaqlaşdı. Ayıqlaşdı sözü feldən yaransa da, bax bu ayıqlaşdı sözü feldən yaranmır. Ayıqlaşdı sözü özü də ismindən yaranır, kökü də ismimizədir ki, feldən yaransın. Bu söz feldən yaranmadığı üçün götürə bilmərik. Tarxmaq sözünün kökü dar, xmaq. Tarxmaq sözün ki dar sifətidir. Elə demə bilmək bizə də ki, feldən yaransın kökü də e, feldən yaranır. Amma bu dar sifətinlə mələcəb götürür, bilməli. Tozlanmaq sözü üçün tozlanmaq. Tozlanmaq sözü toz ismindən yaranıb. Elə deyilmi? Fildən yaranma. Biz bunu götürə bilmərk. Bizim cavab sözü 5-də B bəndində. Gəldik 6-cı Həmin cümlədə mürəkkəb fel yoxdur. Mən uzun müddətdir ki, evi tərk etmişəm. Baxın, tərk etmək mürəkkəb feldir. Bizim məqsədimiz sizinlə dost olmaq. Dost olmaq mürəkkəb feldir. Mən atamla dünən iclaslı olub. Baxın, olmaq sözü burada iştirak etmək mənasını verdiyi üçün baxın, iştirak etmək. Əgər olmaq sözü iştirak etmək, yaşamaq, doğulmaq, bax bu ifadələri verəndə biz onu müstəqil fel kimi götürürük. Bax burada olmaq sözü iştirak etmək mənasını verdiy üçün sən bunu müstəqil fel kimi götürəcəksən. Ona görə burada mürəkkəb fel yoxdur. Cavab olacaq C bənd. Məscidə getməkdə məscidə getməkdə məqsədim namaz qılmaqdır. Namaz qılmaq mürəkkəb feldir. İnşaat hissədə bütün xəstələrə çara tapdılar. Çara tap mürəkkəb fel. Amma e, iclasda olmaq iştirak etmək mənasını verdiyi üçün biz bunu müstəqil fel kimi götürəcəyik. Gəl növbəti Belə şəkilsizdən hansı qrammatik olman baxmayaraq, maq şəkilsini əvvəllər. Baxın, maq biz bilirik ki, maq şəkilsinin əvvəlcə kök gələr ya da leksik şəkilsiz gəlir. Mütləq diqqətli oluq. Amma ə, bunlardan yeganə şəkilsiz də ma inkarlıq şəkilçisi maqdan əvvəl gələ bilər. Məsələn yazıram ki, yazılmaq, yazılmamak. Baxın, yaz yazılmaq, yazılmamak. Bunun inkarı necə olar? Baxın, yazılma Məq. baxın. Yazılmaq ifadəsində icaz, yazıl, yazılma demək. Məq ma, ma incar şəkilçisi məqdən əvvəl gələ bilər. Yeganə şəkilçisi tiçdir. Məqdən əvvəl çıxıb cavab olacaq 7-də C bəndidir. 8. Hansı variantda bu nümunədə verilən feldə endişəkil dolu fel var? Bunları silə qarışmasın. Fel var. Baxın, ə, çəkilin, çəkilin mənim dostlarım, bu digərdə qalmaram da. Baxın, çəkilin, burada həm əmr şəkli var, elə deyilmi? Mənim dostum, deyərəm qalmaram. Baxın, qalaram, qalmaram. Qal m inkarlıq, ara ər zaman, bu da şəxs onğu. Elə deyilmi? Bu demək bizim burada 2 dənə şəklimiz var. Biri əmr şəklidir. Biri isə xəbər şəklidir. Gəlin görək hansına nümunədir. Müəllimin bütün sözlərin yadda saxlamaq vacibdir. Baxın, yadda saxlamaq vacibdir. Burda nə əmr şəkli var, nə də xəbər şəkli var. Çünki xəbər şəkli zaman şəxsi olan yerdə olur. Əmr şəkildə felin əmr şəklində şəkli olmur. Burda əmr dilindən bir anlaş yox, heç birisi yoxdur. Götürə bilmərik. Səlam məktəbi tezdən gəlməlisən. Baxın. Gəlməsin sözünə gəl sözün kökü malum məlum vacib şəkildir, sansən şəxsə. Bu vacib şəkildir. Bizə isə əmr və xəbərdir. Bax bu da götürmürük. Əgər də bizə xəbər verməlidir. Baxın gəlsə sözü burda demək şərt şəkildir, verməlidirsə vacib şəkildir. Şərtdən vacib heç birisi uyğun deyil. Burada hava pis keçir, ara vermir. Baxın, burada hava pis keçir. Baxın, keçir, keçir. Xəbər şəkli görürükmü? Ara vermir, verir, vermir. Ir, ir, ur, yur. Xəbər şəkli görürükmü? Demək istədiyimizdən biri xəbər şəkli burada var. Elə deyilmi? Bəlkə də biz D bəndə götürə bilərikmi? Digər variantda baxaq. O qədər deyiləsi sözlərimiz var ki. Baxın, de, id, ası, əs. Deyiləsi söz, bu isə lazım şəkli. Elə deyilmi? Baxın, lazım bizim demək bu güncə lan variantımız D bəli çünki xəbər şəkli var. Cavab olacaq demək 8-də D. Gəldik 9-a. Təsriflənən feillərə aid olmuyor xüsusət göstər. Təsriflənən feillər deyəndə feilin şəkilləri nəzərdə tutulur. Təsriflənməyəndə isə məsdər feilüsət feili bağlı. Aid olmuyor xüsusət. Tistik və inçarda olmur. Bəli gəlmək, gəlməmək, şəxsi kimçəklə dəyişib-dəyişə bilmək. Bəli, biz şəxsi kimçəklə dəyişdiyi üçün biz onu təsriflənəndir. Doğru. Zamana görə dəyişmək. Bəli. Qrammatik məna daşımaq. Bəli. Yəni məlum, məsul, qarşı bir cəh vəsəra. Felin yəni digər, ki, digər nitq hissələrinə xüsusiyyət daşımaq. Bax, bu xüsusiyyət felin təsriflənmə formalarına, yəni məsdər, fel sıfat və felə bağlamaya aiddir. Cavab olacaq E bəndidir. 10. Uyğunsuzluğunu tapın gəlirdi keçmiş zaman baxın gəlirdi keçmiş zaman ə, deyil əslində ə, gəlirdi sözü gəl sözün kökü irir zaman şəkli birdi də idrin salmış vurmaq biz sözə qoşulan birinci şəkilçiyə baxırsək gəlirdi baxın biz iki cür baxın b e, feillərdir mütləq diqqətli olacax. Vuruğu qəbul edəndə zamandır. Baxın yazıram vuruğu vuruğu bərabərdir zaman. Elə deyilmi? Baxın Gəldirdi, vurğu burdadır. Elə deyilmi? Demək bu zaman şəkildirsə. Elədir. Keçmiş zaman olmaz. Bu indiki zaman uyğunsuzluq ağ bənd. Ümumiyyətlə gəldirdi indiki zaman. D de idi-nin qısaldılmış forması. Bizə çaşdırmasın. Götürə bilərik. Cavab el ağ bənd. Baxaq. Bahardı idi sözü. Bəli. Bağ, bahar və d idi hissəciyi var. Yazmışdı, nəqli keçmiş zaman. Bəli, yazmış idi. Muşa baxırıq nəqli keçmiş zaman. Dağıldı sadə feldi. Bəli, dağıldı sadə feldi, düzdür? Alovlanın birlik şəkilçisi. Bəli, alov, alovla deyən dilimizdə ifadə olmaq üçün lan və dır birlik şəkilçisi var. Demək, bizim burada yanlış variantımız o, A bənd. Çünki gəlirdi sözü indiki zamanda, keçmiş zamanda deyil. 11. Cümlədəki qopardı felilə bağlı ə və onun xüsusiyyətlərini tərləqləndirir. E, qopardı feillərinin hansısu səfəyə? Baxın, deyil ki, yapışdırılan şəkil tez-tez qopardı. Baxın, yapışdırılan şəkil tez-tez qopardı ifadəsində qop arər -ar zaman şəkildə dıd hissəcikli. Biz bayaq dedik ki, vurğu qəbiləsi zamandır. Demək, bu ağa zamandırsa, baxın, arər qrammatik dıd-dinin qısaldılmış forması. Elədir. Nümunəyə baxın, deyir, atom kağızı divardan qopardı. Baxın, vurğu sonunda da qop ar leksikisi dıd burada zaman. Baxın, birində ardı zaman, birində dıdı zaman. Baxın, leksik mənaları bax mütləq diqqətli olun. Bəli, bu sözün leksik mənası müxtəlifdir. Biz keçirdim ki, daha yaxşı görsün. Baxın, e belə dedim. Leksik mənbə. Əgər sözlərdə leksik şəkilçi varsa, birində var, birində yox. Demə bu leksik mənalar müxtəlifdir. Demək 1, zamanları E, bəli, zamanları müxtəlifdir. İndiki zaman 1, keçmiş zamanda 2. Quruluşları? Bəli, biri sadədir, biri düzəltmədir. Vurğuları? Bəli, vurğularda fərqlidir. Demək biz baxırıq ki, burada hamısı fərqlidir, deyilmi? Biz bura hamısı fadan yaza bilərikmi? Baxın, demək burada əgər biz bunu götürsək, əgər demə hər birisini götürəcük. 1, Bir, 2, 3, 4. Baxın, 4 dörd xüsusiyyətin dördü də, bax 4 dörd xüsusiyyətin dördü də demək fərqləndirir. Atam çağızdı divarın qopardı, yapışdıran şəkildə qopardı. Bakın görürsüz ki, hər birisi ola fərq təb oldu 1 2 3 4. Gəldik növbəti. Fellərdən hansının quruluşu fərqlidir? Demək, quruluşu fərqlidir bitirir, içirir, keçirir, gətirir, bişirir. Baxın, bitirir sözündə mütləq diqqətli ol. baxın, bit sözün kökü Azərbaycan dilində bitirmək sözü elə deyilmi? Bitir və bitirir. Demək ki, bu düzəltmə leksik şəkilçisidir. İçirir sözündə iç, içir və içirir leksik içirmək sözü var. Baxın, bütün ır-ir-dən sonra, eee, baxın, ır-dən ır sonra məkməc atdıra bilərəm. Daha baxın, bitirir sözü. Keçirir sözündə keç, keçir və keçirir gətir sözündə baxın mütləq diqqətli olacaq bu bütün ırdan sonra məkmək ma məkmək artırə bilərəm bax bit bitir gördünüzmü iç içir keç keçir gətir sözücə gət deyil ki baxın gətir və gətirir baxın artıq burada ır, -ır sözün kökü olduğu üçün baxın çünki biz ha leksik şəkil götürmürük sözün kökü də bax, bu ır ır zamandır baxın gət sözün çəkilişi amma biş baxın bişir bişir Hər birisində birlikli şəkilçi olduğu halda, gətirmək sözündə leksik şəkilçisi yoxdur. Sözün çünki gətir, qırır da zaman şəkilçisidir. Demək cavabımız olur bizim debə. Digərlərində isə hər birisində leksik şəkilçi var. Onsuz. Əgər gələsə deki vaxtında gəlsin. Nümunədəki feldir hansı şəxslə? Baxın, əgər gəlirsə, gəlır, ir, ur, ür, isə salsə də isək salmış və. Baxın, gəlirsə, ır, ir xəbər çəkili, deki, de. Baxın, əmr şəkilçisi vaxtında gəlsinə. Demək, ki, burada xəbər və əmr var. Elə deyilmi? Bu cəmzə olacaq A bənd. Baxın, şərt deyil la, ir sözü qoşan birinci şəkilçiyə var. Xəbər və əm. Cavab odur, 13-də A bənd. 14-cü sual baxaq. Hətta mən əmr şəxmində olan fel yoxdur. Bilirsən ki, mən sənə inanıram. Tez gəl. Baxın, gəlmək sözü elə əmr şəklindədir, burada var. Müəllim burada sadəcə dedi ki, "Səbəh vaxtında gəl" əmr şəklidir. Bu qan davasıdır. Bu qan yerdə qalmaz. Baxın, bu ifadədə bu ifadəsini belədir. "Bu qan yerdə qalar." Baxın, qalar inkarlıqdır. Burada r ər zaman şəkilçisi kimi baxırıqsa, görək baxın, qal m inkarlıq r də çevrilib inkarda azalır. Elə deyilmi? Ki, burada, əgər burada inkişaf şəkli varsa, inkişaf şəkli artanda armaza çevrilir. Burada mən əmr şəxlinı da bir xüsusət görmürəm. Burda ar, ar zaman şəkli olduğu üçün biz buna xəbər şəxliyinə baxırıq. Bizim cəmimiz C-bəndir, çünki burada əmr şəkli yoxdur. Xəbərdir. Gözlər deyir ki, sev məni. Baxın, sev əmr şəkli. Sən lazım olan məlumatları deyimmi? Baxın, deyimmi? həm mimi həm əm, əmr adı qoşulur və deyim sözdə əmir şəklindədir. Demək, birinci cümləcəyəm çünki qalmaq sözü burada felin əmr şəklində deyil, xəbər şəklindədir. 15. Verilənlərin bir ancaq lazım şəkilinin aihətdir. Digər şəkillər aihətdir. Xəbərli şəkilçi qəbul edir, digər şəkillər xəbər şəkilçisə qəbul edə bilər. Elə deyilmi? Lazım şəkilçinin əvəz qeyd edək ki, sizcə baxın, lazım şəkilçisinin hansıdır? ası, əs. Biz bilirik ki, as səsi ilə düzələn feillər ancaq və ancaq dil hissə diyilmici, deyilmi? Buna xüsusiyyət biz keçən dərslərimiz bunu söyləmişik. Xəbər cümləsində bütün feillərə aidddir. Şəxsi dəyişir, bəli. Xüsusi qrammat göstəricisi var, digər şəkillərin göstəricisi var. İnkar ancaq dil hissəciyi ilə işlənir, bəli. Demək, ancaq dil hissəciyi ilə işlənir düzəltdim. Aslı şəkilçi ancaq dil hissəciyi ilə düzəlir. Gəlməyəsi deyə bilmərəm, gələsi deyil. Cavab olduq, D bəndidir. 16. Hansı cümlədə də şərt şəklində olan fel yoxdur? 90 imtahanına keçərsən. Baxın, oxu oxusa, oxusan imtahandan keçərsən. Baxın. Burada şərt çəkilir. Əgər oxusan imtahanı səsə şərt çəkilir. Əgər oxuyursa imtahandan keçəcək. Baxın, əgər oxu, oxuyur bu səsə isənin qısaldılmış forması. Çünki isədən əvvəl mütləq bir dəqiqə qalama şəkilçisi. İmtahandan keçəcək, bu isə keç acaq etəcək. Zamanlı şey. baxın, səsə burada bizi aldatmasın. Bu isənin qısaldılmışı. Burada şərt şəkli yoxdur. Cavab odur B bəndidir. Deyir ki, gəlsə, baxın, gəlsə. Biz bilirik ki, səsək şəkilçiklə birbaşa felin kökünə və yəni başlanğıc formaya qoşulmovaq. Burda kökə qoşulduğu üçün bax gəlsə, oxunsa, bax birbaşa felin kökünə qoşul. Demək ki, bunlar şərt şəklidir. Getdi adam C. Görsən vaxtına bitdi, ehmalca çölə çıx. Görsən vaxt bitdi. Baxın, gör, əgər görsən, baxın, görsən vaxt bitdi, ehmalca çölə çıx. Bu sən görsən, sən görsən vaxt bitdi, ehmalca çıx burdurmetlə əgər görsə, ha hə, üzr istəyirəm. Əgər görsə, görsən baxın bunu qoy silim. Görsə, görsən baxın, əgər görsən vaxt bitdi. Ehmdad söyə çıx. Baxın görsə, görsən. Ömrümdən illər beləcə keçsə, baxın, keç sağsa çək çəkidir. Mümküncə canımızda beybəndir. Əgər oxuyursa, imtahandan keçsə. Çünki burada sağsa isənq saldılmış formasıdır. 17. Hansı sözdə hissəcəyin işləndiyini əminliklə əmin işlə demək? Ola, baxardı. Baxın, qopardı, qopardı. Bitirdi, bitirdi. İtirdi, itirdi. Keçirdi, keçirdi. Bax biz burada verilən feillər addan başqa iki şəxsdə düşnə bilər. Yəni iki formada düşnə bilər. Baxın, deyirəm ki, belə deyək də, e, şəkli qopardı. Vurğu qabının hissələ zamandır. Baxın, vurğu qabında zamandır. Qopardı, qopardı. Həm mən bura qoya bilərəm, qov, arər, həm sona qoya bilərəm. Əgər mən bunu baxın, diqqətli olacaq burada. Baxın, biz bu feilləri adam başqa digə 2 il iz yütüşə bilərlər. Baxın, qop, arər leks şəkili, d di zaman şəkili. Qopardı. Elə deyilmi? Düşünə bilərikmi? Demə burada hissəciyi eyni zamanda biz bunu bucə düşünə bilərim. Baxın deyirəm ki, məsələn, şəkil qopardı, qop arər zaman d di hissəciyi. Hissəciyi kimi düşünə bilərəm, həm də düşünmə bilərəm. Bitirdi də eyni qaydada. Bitirdi, bitirdi. Vurğunu həm ikidə, həm də üçdə düşünə bilərəm itirdi həm ikdə həm üçdə keçirdi həm ikdə həm üçdə üç demək burada burğu dələn hissələr var ha burğu hara düşürsə o zaman götürsən digərini hissəciyə götürsən amma baxardı sözündə ümidlə diqqətə baxardı deyilən ifadə yoxdur bax sözün köküdür arayar zaman şəkilçisi b dediyi hissəciyə bax bunu istənilən halda mən bir cür düşünə bilirəm cavab odur 17-də a bəndidir 18 verilən şəkilçilərdən hansı fel yani, ilə yəni ki digər din tiksəsi ilə hissəciyi düzəldir lan ar it imsaat Bağlanılan şəkil istilən halda fel düzəldir, ağılan və s. İmsə mənimsə, gülünsə, istilən halda fel düzəldir. Al, qaraqara qara, al, çox-çox al, fel düzəldir. Ar şəkilçisi. Demək ar, eee, demək ə, həm ə, isim düzəldir, həm də ə, demək fel düzəldir. Məsələn yazıram ki, belə dəşdə baxın qopar sözündə. Baxın qop armaq. Bu burada felcət, elə demək qopar, qoparmaq. Həmin e, zamanda ar əl şəkilçisi isim də düzəldir. Məsələn deyirəm ki, kəsər sözü var, dəyər sözü var. Ar əl şəkilçisi də bu. Çünki ora iki variant. Bunlar hər birisinin üzərində iki yazılmalı imsə e, bu dörklük al əl iki variantlı. Bud 4 variant, ar əl iki variantlı. Baxın ar şəkilçisi həmən zamanda isim özəldir. Deyin məsələn malın dəyəri. Dəy ar şəkilçisi. Gördünmü? Dəy", dəy", Dəy, dəyər. Nə? İsim. Həm isim, həm də feləmgətir də cavab olacaq. Buç deyim. 19. Verilən şəxslərdən biri müstəqil cümlədən xəbər ola bilmir. Biz bilirik ki, feilin, bax mütləq diqqətli oluruq. <coughs> feilin şərt şəkli, şərc fə'l feilinin şərt şəkli heç vaxt müstəqil cümlədən xəbər ola bilmir. Çünki onlar mürəkkəb cümlədə də xəbər kimi çıxdana bilər. Baxın, arzü şəkli, de görüm, kaş o gələ, lazım şəkli gələsidir, vacib şəkli gəlməlidir, sabah dərsə gəl. Amma şərt şəkli əslaq müstəqil cümlədən xəbər ola bilməs. O təbii mürəkkəb cümlədə işlənəcək. Demə A bəndidir. Yadda saxlayaq ki, şərt cəki müstəqil məxberi olmur. 20. Verilən feillərdən biri təsriflənmir. Yəni məsdər fəsi feili bağlamağa aid. Gəl, yox, gələm. Baxın, gələn feili sifətdir. Gəl, demə təsriflənməyən feil əsasına daxildir. Yaz,ıl, malı. Feilin başa şəkli, oxusa, felin şəxs şəkli, baxıldı feilin xəbər şəkli. Burada demə cavab A bəndidir. Çünki gələn sözü Yəni sifətdir. Belə dəyərli müəllimlərimiz, e, növbəti video izləyicilərimiz də sizin qarşınızda olacaq. Diqqətinizə görə təşəkkür edirəm.